Hayda, neyliysen sen? Canından bezmişsin. Hele ne can pazarı kardeş? Çekilişe gedirik. Maşın harap olur, bir tane taksi sakla bırakı. Seni de mecbur oldum, böyle sakladım. Allah senden razı olsun. Tez, hele, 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 tez. Hele, tez, tez ol, tez. Sağ ol, tez. Tez ol, tez ol, hayır. Tez ol, tez ol, tez ol. Allah senden razı olsun kardeş. Başıma dönerim. Çekilişe gedirik, özür istedim. Dayı, mən Əliyə görə saxladım maşını. Əli mənim oğlumdan bir sinifdə oxuyur. Qardaş, mən elə bildim ki, sən mənə görə maşını dayandırdın. Uzun illərin sənətçisiyəm, Cavad Rəcəbovizən tanımadın. Canın sağ olsun. Əli də mənim nəvəmdir. Ev yoxdur, Əli bala. Səni tanıdılar. Baba səni, heyran olsun sənə. Nə gözəl səni tanıdılar. Ev yoxdur. Gedib indi verişə. İnşallah yubansa da evi yoktu ama birleşe inşallah çatacağı bir yerde. İnşallah baba, inşallah. Sağ ol kardeş, sağ ol. Çok sağ ol. Sağ ol. Kapını aç. Ay, sağ ol. Ali gel, Ali bana gel. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Sağ ol. Hoş gelmişsiniz. Necəsiz? Hoş gördü. Necəsiz? Necə hesab olum ki, sənə görüşürüm. Çünki özüm dedim ki... Yadınızda bir yedil bundan qobaq bizim evdə. Hələ onda balaca uşaqdır. Bayaq dediniz ki, tək gəlmirəm mən sizə zəng eləyəndə. Dedim bəlkə oğlunuzla gəlirsiniz, amma sən demə Əli ilə gəlmişsiniz. Elə bu da mənim balamdır, mənim oğlum. Nəvənizdir. Hə, nəvəmdir. Deməli, biraz yubanma oldu. Onun da səbəbi... Hə, maşın niyə xarab olur? Maşın yolda qaldı. Maşını qoydum servizə, taksi ilə. Lənkərana gəlirsiniz, yoxsa Bakıdan gəlirdiniz? Yox, Bakıdaydım elə. Nə qəşəng gitarı, sən nə ifa eləyirsən? Bəli. Gitarada biraz ifa elə görüm, əli ilə burada. Burada. Balaca, salamlaşaq. Olar. Şu dünyadakı ən mutlu kişi mutluluk verəndir. Şu dünyadakı ən bilgin kişi kəndini biləndir. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa. İnsanlar el ele tutuşsa, birlik olsa, uzansak sonsuza. Bütün dünya buna inansa, bir inansa, hayat bayram olsa. Bəhs edir Əli, gəl. Cavad bəyim, sizdən bir ifa eşidəyim. Əli ilə mən keçirik bağa. Gəl, gəl, gəl. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Bu dünya. Yalan sen. Sen, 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 sen. Bu dünya, bu dünya. Yalan, yalan, yalan sen. Ayırdın sevənləri, birini ev yara yar etdin. Ey vəfasız, ey vəfasız. Bir danış dinə üçü, dostu dostuna düşman etdin. Ey vəfasız, ey vəfasız. Çare dünyadır, uç olan dünyadır. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya.
yoldadır. Aparın akam bu dünya. Şahları tahttan saldın, sarayları virane koydun. Sen can alan, sen can alan. Sultanları apardın, sen ne yoruldun ne de doydun. Sen can alan, sen can alan. Bu nice dünyadı, gemhane dünyadı, efsane dünyadı. Kimi güldürür, kimi ağladır, aparır nakam bu dünya. Bu dünya, bu dünya. Yalan, yalan, yalan sen. Bağın nesil havasıdır da, bağın nesil belə deyərdik, zamanıdır, vaxtıdır ki, çöldə mütləq nəsə hazırlayaq. Həm də bilmirəm axı Cavad müəllimin əl qabiliyyətini hazırlaya bilir, bilmir. Deyə bilmərəm bu dəqiqə külək bu bıçağı üstümə uçuracaq. Amma Cavad müəllim, salamun aleyküm. Gəl nə işiniz var? Özünüz yaman gəlmək istəyirdim. Bax pomidor yumurtanı necə hazırlayırsınız? Mən? Hə. Qəşəng. Hə, onda başlayaq. Başlayaq. Maraqlı ifalarınızdan birini elə ifa eləyə pomidorları doğrayaq. Hə? Bəli. Qopubdular nağıldan, şirindirlər noğuldan, yeddi fərsiz oğuldan, fərdi talış qızları. Hər sözünü incədir, bəs nə dedin incidir? Hər biri bir incidir, zərdi talış qızları. Bu talış qızlarına yox, ümumiyyətlə qızlara aiddir. Bu Leyladan oxuduz, bütün adlardan o. Bir dənə də Aytəkin üçün bir mahnı oxuyun da. Aytəkin haqqında belə mahnı qoşaram indi də. Hə, aha. Aytəkin gəldi elindən, onu sevdim könüldən. Neynəmişdim, neynəmişdim tanrıma, onu alsın, onu alsın əlimdən. Gəl Aytəkin, gəl Aytəkin, gəl Aytəkin, gəl. Gəl mənim quzum, gəl mənim duzum, gəl mənim quzum, gəl. Nə quzu var burada, amma duz var. Duz var. Duz verə bilək. Cavad müəllim, yağımız birdən yanar. Ha, mən bunu biraz istəyirəm kənara qoyam yağı. Qonağımız var. Gedim qonağı qarşılayım. Siz də xahiş edirəm, yekunlaşdırın. Yaş. Sonra gözəl bir çay süfrəsi hazırlayacaq. Yaş. Orada əyləşək. Bir az da duz əlavə eləmək lazımdır. Bu da hazır. O Cavad müəllim, yorulmayasınız, yorulmayasınız. Biz də hazırın hazırlarından nə qədər işlətdik. Mən gərə əslində ləvəngi burada hazırlayacaq. Gəlcərək, gəl, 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 nəvə geçsin babanın yanına. Halal olsun. Cavad müəllim, yorulmayasınız, hə? Hə, hələ qalıb işindən biraz. Aha. İstiyot vurdun ora, bənzərə xanım. Cavad müəllim, biraz baxım da dadına, nə olar, mən səbirsizəm. Qəşəkdir. Hələ mən də biraz dadımdır. Hə, bir özünüz də dadın. Özüm də dadımdır. Özümə qurban olum. Əlim batar. Görürsən, Aytəkin. Mən bir kayla yiyəcəm. Deyir, özüm dadım, özümə qurban olum. Belə söz eşitmişdi. Özümə qurban olum. Halaldır sənə. Özüm dadım. Bax, bax, bax. Bəsdirin, yeməyi yekunlaşdırın, aşağı yer saxlayın, gedək əyləşək, söhbətimizi davam eləyək. Cavad müəllim, o tutan mahnılarınızdan birini bəlkə eşidək, sonra söhbətimizi davam edəcək. Cavad müəllim, gözəl bir ifa. Üzünü görmesem melekti.
Sənə ətir saçan çiçək deyərdim Üz-üzə gəldiyimdə bir huş oldum Necə peşimanam gərək deyərdim Üz-üzə gəldiyimdə bir huş oldum Necə peşimanam gərək deyərdim Aşıqam sənə, aşıqam sənə İnsaf eylə gəl, et nəzər mənə Aşıqam sənə, söylərəm yenə İnsaf eylə gəl, et nəzər mənə Niye məni belə üzürsən ey yar Nə ola çara qıl, buraxma nə çar Səni görəndə bir də susmaram mən Edərəm itiraf təkrar təkrar Səni görəndə bir də susmaram mən Edərəm itiraf təkrar təkrar Aşıqam sənə, aşıqam sənə İnsaf eylə gəl, et nəzər mənə Aşıqam sənə, söylərəm yenə İnsaf eylə gəl Et nəzər mənə Sənə olan bu iş tükənməz hətta Mənə gər etmirsən nəvaziş əsla Bunu biləy gülüzlü meynigarım Səni sevən könül qalıbdı tənha Bunu biləy gülüzlü meynigarım Səni sevən könül qalıbdı tənha Aşıqam sənə, aşıqam sənə İnsaf eylə gəl, et nəzər mənə Aşıqam sənə, söylərəm yenə İnsaf eylə gəl Et nəzər mənə Aşıqam sənə Aşıqam sənə İnsaf eylə gəl Et nəzər mənə Aşıqam sənə Söylərəm yenə İnsaf eylə gəl Et nəzər mənə Əli bu həvəs necə oldu? Bax sən də doğrudan babaya baxdın, həvəsləndin. Maşallah dayın da bu işlə, musiqi ilə məşğuldur. Necə belə həvəs, nə fikirləşirsən? Fikirləşirsənmi ki, bu davamlı olacaq, sənin üçün uğurlu olacaq, sənə daha çox uğur gətirəcək? Çox sağ olun söz verdiyiniz üçün. Mən özüm əvvəldən, yəni evdə də bacılarım hərəsi bir peşəyə yönəldim. Mən də evdəkilər istəyirdi ki, məsələn, diplomat olum, həkim olum. Bəlkə olacaqsan, hələ neçəcisi oxuyursan? 9. Yəni, təhsil almaq fikrin yoxdur. Təhsil almaq var, əlbəttə ki, təhsil davam etdirmək. Musiqi təhsili də, orta məktəbi də yəni, bitirəndən sonra, yəni musiqi təhsil aldıqdan sonra, yəni babamın yolunu gedmək istəyirəm, əlbəttə ki. Maşallah, çox sərras uşaqdır. Yaxşı da nitqi var. Bəli. O gitaran hanı, gitaranı götür. Bir ifanı da hamı burada eşitsin. Sənin üçün bir şansdır, bir andı, bir məqamdır. Və əlinin ilk dəfə ifasını bax havasında. Bunun da səbəbkarı Ay Mənzura xanım, Aytəkin xanım. Saçların ıslanır, ellerin bana bağlanır Utanır söylemez, diz çöküp sana yalvarır Dudakların bana nasıl da yakınken öyle Bu rüyadan biri beni uyandırır Saatler geçmiyor, bu rüzgar artık esmiyor Bana senden kalan hatıralar da yetmiyor Ellerim üşüyor Fotoğraflar konuşmuyor bu zalim dünyada Hiçbir şey beni ısıtmıyor Bir sahne kurmuşum Kadıköy'de buluşmuşum Seninle ağlayıp saatlerce konuşmuşum Verdiğim sözleri birer birer unutmuşum Üzgünüm sevgilim düşlerimle savrulmuşum Bu da bu karları nasıl taşır anlamadım Ben bir kez vuruldum Bir daha hiç kalkamadım, sevmeyi denedim Afalladım, denedim olmadı Hiç kimseye inanmadım Ra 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 ra
ustayım, hiç kimse gelmiyor. Bırak beni konuşayım, en azından bugün. Bugün de sonbahardayım, soracak olursan. Ben şimdi uzaklardayım, ah canım sevgilim. Derin bir okyanustayım, hiç kimse gelmiyor. Bırak beni konuşayım, en azından bugün. Bugün de sonbahardayım, soracak olursan. Ben şimdi uzaklardayım, ben sana gel dedim. İçimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi. Ben sana gel dedim. İçimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi. Ben sana gel dedim, içimde kaybolan papatyalardı gözlerin. Eski bir radyodan çalan şarkıyı dinledim. Hayatı kahrolan gibi, gururu ayaklar altına alınmış biri gibi.